Niye mən ki məsələ yalvarmalıyam? Niye kimsə öz cibindən mənim valideynlətdirməlidir? Ha, mən dilənçiyəm. Mən müharibəyə getməmişəm. Bax, mənim hər bir şəraitim də var. Mənim qeyrətim də özümə getdim. Heç kimə də minnət vermirəm. Heç kimə də minnət vermirəm. Bir vətəndaş kimi niyə millət vəkili gəlib mənimlə maraqlanmır? Yox. O qardaşla maraqlansalar özün yandırmaz. Niyə maraqlanmırlar? Hə? Bayram Nurlu kimisi Qalenvagen də gəzir. Məndən artıq oğlandı. Kimdir o? Kimdir? Yəni ki, yox. Vardaf, qardaş, vallahi məndən yaxşı oğlandı bu dəqiqə o. Vallahi məndən yaxşı oğlandı. Mən dədəmin yanında tutandan başımı sallamaşaq. Amma o belə dədəsinə deyir Allah ye. Mən dədəmə deyənmirəm onu. Deyənmirəm mən dədəmə onu. Deməli məndən yaxşı oğlandı da. Mən qızımla tutanaram. Əli boş evə girmək bizə nə deməkdir? Yaxşı oğlanlarsınız. Ay biz Allahın da olsun dildə baş tacıyıq. Quran haqqı dildə baş. Şəhidin unudub 31-i göyə fişəng atan millətdən nə gözləyirsiniz siz? Şəhidin unudub 31-i göyə Xristian bayramı görə fişəng atan millətdən siz bundan artıq nə gözləyirsiniz ki? Bundan artıq nə olmalıydı ki? Quran haqqı bir-bir hamı özünü yandıracaq. Bir-bir hamı belə də olacaq. Niyə? Qardaş, əvvəlki əsəb yox, əvvəlki sağlamlıq yox, mən işləyə bilmirəm. Cənab prezident, bunların bir dənə məqsədi var, sizinlə bizi üz-üzə qoymaq. Başqa məqsədləri yox. Bunlar ermənidirlər. Quran haqqı ermənidirlər. Erməni yenə erməni bilirdin, düşmənini vırırdın. Bunu vura da bilmirsən, adamı yandıran odur. Vura da bilmirsən. Bezmişik, burdayıq. Məni niyə kimsə cibindən müalicə elətdirməli, qardaş? Niyə? Dövlət icbari sığorta nəyə yaranıb? Nəyə yaranıb icbari sığorta? 15 gündür mən yığıram, 15 gündür mən yığıram. Hələ ambulans gəlib çıxmayıb, Quran haqqı. Hələ gəlib çıxmayıb. Qazi ilə nədir sizin qəsdi qərəzliyiniz? Nəyisiz siz bizdən? Nə dədəvizə güllə atmışıq? Açıq oyun deyirəm, dədəmə güllə atmışsan, səninlə düşmənçiliyirəm, bizə bilə işimiz. Belə şey olmur ya Allah haqqı, nə bilim. Yalandan danışıb boş-boşa çənəmiz ağrıdır. Baxacaq, biri komment yazacaq belə, biri yazacaq elə. Biri yazacaq, formanı niyə çıxartmırsınız? Biri yazacaq, 3 ildir müharibə qutarıb, pis yox. Yəni, budur. Ha, budur, biz bezmişik yüzey. Millət millət olaraq nə yanımızda deyil, nə də bu məmurlar yanımızda deyil. Dünən əkin formada mənim göndə qucaqlayıb öpən adam bin bebə müharibə 3 il qutarıb. Niyə formanı çıxartmırsan? Gedərdin sən də canıvı qovardın, sən də çıxartmazdın. Sən şəhidini unutmursan, gedirsən gündə bir də gic-gic işlərlə məşğulsan, amma mən şəhidimi unuda bilmirəm, mənim qeyrətim icazə vermir. Bax, buna görə qazilər bütün gün formadadırlar. Şəhid məclislərinə gedirsən, şəhidin ailəsindən, qohumlarından, qazilərdən başqa heç kim olmur orada. Niyə təkcə mənim borcumdur şəhidi ziyarət eləmək? Gedin şəhidlər xiyabanda görün bir adam var, ancaq analarıdır. Başqa heç kim yoxdur. Göyə fişəng atırdılar 31-i. Ay, nəyə sevinirsən? O 3 min can gedib, 11 min can qurban vermisən sən 92-dən bura. Nəyə sevinirsən?